Əziz izləyicilər, gəlmişik Sədrət Ticaret Mərkəzinə. Mətbəx dünyası mağazası var Sədrət Ticaret Mərkəzinə. Burada yazdıq. Sədrət Ticaret Mərkəzi 13-cü sıra, Şirniyyat Bazarı 13-cü sıra, 104-105-ci dükkan. Bax, mağazam, bu mağazadan çəkiliş edəyəm. 3 tane nömrə var. 3 tane nömrəni WhatsApp-ına ata bilərsiniz. Hansı istəyəcəksiniz? Hansını bəyəcək? Sən tükməz sonra, bu da çıxarsan. Sən tükməz sonra. Thank you.